Alkan Şedirən, kızlar, məni üzürlü sayınlanmış, özüm bu qədər yubanmağımı heç istəməzdim. Çünki həm xəstəyəm, həm yorğunam. Sadəcə aç göstər, ora at, o bazardır, başqa şeydir. Amma biz podiumuq model haqqında mən özüm birinci məlumatlanmalıyam. Sizə də məlumat verməliyəm ki, təzə sizon açıram. Çox gözəl izah edirsiniz. Əli bəy, təşəkkürlər, minnətdarım. Supersiz bir hər bir xanımı düşünürsünüz. Sonra da tanıdaq. Və hər kəs də baxsın, görsün ki, 2025-in dəbi 24 demirəm, çünki sentyabr 2024-2025 deyir. Payız qış kolleksiyası. Bunları haçan giyəcəksiniz, bilirsiniz? 2025-də. Ona görə bunlar 25 modasıdır. 2024-də bunları giymeyeceksiniz. Bunları giyəcəksiniz dekabrda, yanvarda, fevralda. Ona görə bunlar 25 sayılır, 25 qanunlar. 2025-in dəbini gətirmişik. Bunu görmüşdünüz. Yenə də bir rəng çıxdı ki, vintaj bir rəng. Bunu bayaq açmışdım da, ağını, bunu rəngləri ilə açmışıq, bəli. Bir dənə də bax, modda olacaq bu rəng. Bütün bahalı rənglərdə də bu rəng mod olacaq. Tiffany-də də rəng dəyişəcək, bu olacaq. Cartier-də də bax, bu rəng görəcəksiniz hər şeydə, hər yanda. Bax belə, bunu bayaq açmışam. Mən bu keyfiyyəti mən heç vaxt izah eləyə bilmirəm. Hər şeyi izah eləyirəm. Keyfiyyətimi alanlar bilir də, yəni... Bunu mən buradan sizə necə çatdırım ki, siz bir dənə buna baxın. Burada olan o, üstündə olan siz bunun saçları, tükləri görmürsünüz ki, necə merinos yununun tükləri var burada. Və belə keyfiyyətli mal satıcı inşallah həmişə ki, kimi bizim yəni adımız poycun malımız dəlidir. Bax belə. İnşallah, superdir, bəli, bəli, hər rəngi gözəldir, Əli xanım, salamlayırız sizi. Mən heç bilmirəm, hansı qutunun içində nə olduğunu, sadəcə bir ucdan açıram ki, görəsiniz, bu nədir qızlar? Bu odondan da eyni, yox, bax, bu odon, hanımlar, mən bayaq sizə göstərmişəm, gəlin qızlar, rəqlərli düzey yan-yana, bunu da Kimnaz xanım, WhatsApp nömrəmizə ya da rəqdə yazın, ayraqsın. Bu xanım xatın. Xanım ana donu, bir dənə boy çəkin, boy, bax, bir dənə boy göstərin donu. Yumru yaxa, klassik qadın obrazı, yaxası, qol, utaçnoy qol, adi bildiyimiz kəsmə qol, uzunluqdakı, boy uzunluğudur. Amma mən bunu kəsib dikəcəm bir tərs üçün, yəni boyumuza görə qısaldıcam. Yun makaron, içində lüreks, bax, belə qızılı, göylü, belə çox qəşəng bir şeydir, yəni. Hədsiz gözəllikdir və var bunun göylə qızıllısı, var belə sumaqla qızıllısı, bir də var bax belə silver goldu, gold silveri. Çalışacağım bunları tək-tək videolarını böyük geniş abzorla paylaşın. İndi bugün canlısını izləyirsiniz. Bax, sonra nə var? Ölçülər 46-dan 60-a qədərdir. Xeyirli olsun, təşəkkürlər. Deməsi deyə bilmirəm hal-hazırda. Sabaha bəli olacaq. Bu da antik bir obrazda olan, qədim tərzli olan, 60-cı illərin stili olan belə bir qəşən alpaka jaketdir. Angorka qədimdə vardı. Hayırlı saçlar, çox sağ olun. Angorka kim giyirdi? Həmişə yaxşı giyinən qadınlar angorka giyir. Bak, bu da angorka jaketdir, düymə ilə, çox qəşən bir şeydir. Bunu da gündəlik, qonaq məclisə, yubqa ilə, yubqa üstüdür bunlar hamısı, ya şalvarı giyən üçün dövdü, yaraşmaz şalvara. Ancaq buna qəşən, hə, qədim istildə belə yubqalara ilə. Yubqaların üzərindən çox qəşən gedər, donların da üzərindən gözəl gedər. Karandaş yubqa ilə, donundan açsaq ol, ofisini qəşən, bak, şuba əvəzi, Bakının nə soyuğu var ki, tüm qışı bax, bunu bil. Sağ olun, siz necəsiniz? Eləmə Allah. Gəncədən salamlarsınız bizi, bizdə sizin canlarınızı təbii sizi gözləyirik. Yay göstərək, göstərək, əlbəttə göstərək. Ay xanımlar, yayı qışa qatmışım. Sərgi mallarımız gəldi, onları da göstəririk, yeni gələnlərimizi də göstərək hapsını. Yenidən gələnlərdir, bütün yay malım, yeni bu vaxt yay malı tikmirlər ki, açım göstərim. Bugünkü gün Türkiyədə yeni yaymalı istehsal olur. Qiymətlər sabaha bəlli olacaq yeni inşallah. Yeni malı gətirmişəm, inanmayın, boş söhbətdir, yalan söhbətdir. Göstərin yazın. Yay malına 2 aydır stop eləyib Türkiyə tikmiş. Bütün satdığı qaymağı bizə satıb. İndi nəyə qalıb əlində endirib, endirimli alanlara satır endirimlisini.
Biz qalığın ən gözəl tələbatlılarını, endirim sizlərini gətirdik bu qutuda. Ki sizin siparişləriniz... Yaqut xanım, salamlayıram sizi. Qiymət soruşursunuz, nərmiş bu. Sən gəlirsən qabağa, biz keçirik. Bu rəngi təzə rənglə. Bu rəngi bizdə olmamışdı. Bəli, sezon girəndən biz bu malı satırıq. Bəli. Nə rənglər olub? Qarası. Tarçın rəngi. Başqa karışınıbı da vardı. Karışınıbı da vardı, amma tam bir yay rəngi gəldi. Boya sən verirdin də qaraları. Bəli. Mən məmləyə verəcək. Bax, bu gəlib. Sonra bizim də görəndən ad günlərinə. Çox sevirəm. Bəli. Bizim bir mötəbər xanımımız var. Onun özəl zakazına görə bu dəsti gətirdim. Yoxsa mən yay malını ucaq stop eləmişəm. Çünki şaşırım. Amma siparişləriniz var da, ona görə gətirmişim. Bir özəl xanımımın, mənim bir gözəl xanımımın siparişidir. Onun timsalında kim istəsə gələr alar. Bu bizim ən qəşən kostyumumuzdur yayda giyinmək üçün. Yoxsa yaydan qışa keçə bilmirəm, qızlar. Yayı göstərirsən, qışı göstərirsən, belə biraz adam elə bir ki... Qarışıq kimi olur. Hə, biraz yəni, göstərmək olmur da, yəni o maldan sonra bu maldan əsbolu gəlir. Biraz elədir. Hə, valla doğrudan elə bir əlin soyudu. Qaşlarını istəyirəm görsünlər düyməsində və varətnikində. Bunu gördünüz sonra. Bu sevilən qaşlarımın. Bu ən gözəl. Ay, nə gözəldir bu belə üçlü bir dəst və bu rəngi bizdə ilk dəfədir gəlir. Yox, sən üç dəfə bəyən yoxdur. Niyə, o biri rəngi bilirəm. İkinci, üçüncü dəfədir. Bu rəngi. Ha, onda mən gəlməyən vaxtlar oldu. Ha, bir ara. Gələn kim bitir, bir daha xanım üçün. Gələn kim bitir, mən o biri rənglərini görmüşəm. İstəmirsən, işi. İstəyirəm. Bu dəfədə də var, Nara xanım giyinib bunu da paylaşıb da, bu da budur da. Bilirəm də, mən o aranjırsa ən yaxın müştərilərim, hamısam. Bir səndəş görməmsən bunu, birinci bu qutarırəmişəm. Aranjı hər adam giyinir, aranjı da satır ama yoxdur. Mənim ən yaxın xanımlarım elə aranjırlar. Bu sabah məsələm qalmayacaq. Gözə çarpılır. Hə, bu Nərminin zakazları. Bu ən qəşəngidir, gücdən tapmışam. Bu təzdən tikildi. Gör nə maldır ki, bir iki dənə malı indi də Türk tikir. Yay çıxır, amma bu malı bilir ki, satacaq. Əmindir modelinə. Tikir ki, qalmasın, satılan malı. Yəni, yoxsa bu vaxt Türkiyə malı tikmir yay çünki. Çünki yaya nə qalıb? Bir ay, iyul, avqust. Sentyabrda hamımız inşallah Saruşka pencəyə qalmalıdır. Qiymətləri 200 manatdır. Bu rəngini... İlki Zagulbada olub, ha, bunların hər ikisinin. Biləsiniz ki, ilkini mühəngiz xanım seçib, yüksək zövqlə bunları. Mən də onda görüb götürmüşəm, çox xoşuma gəlir. Və uğurlu da model çıxdı, yəni uçan bir model çıxdı. Qiymət 200 manat. Özümüz belə, İlahə xanım belə xarikisini dükanda görməyib, çünki qalmırdı. Sən həmçə bunu görürdün, hə, İlki? Mən bunu görmüşəm, yaxın xanımlarım da bunu istəyir və bir neçə dəfə də təkrarı olub bu modelimizin. Dalidan bu dəqiqə Negresi 75 manata indirimdədir. O başqa şeydir, lazımsız bir mal. Bir də var Dalidanın lüksu. Dalidanın lüksu həmişə lüks qadın malıdır və lüks butik malıdır. Premium butik, poison butik. Bax, belə premium, lüks təbəqə butik üçün. Çox qəşən bir kostyumdur. Bu məndə uçur. Bu rəngi qutarıb təzdən gətirmişik. Axqarası qutarıb axqarasını da gətirmişik. Xanım xatın, yaş yübli, banket, rəisin, bax, qonaqlıq. Bunun özəlliyi. 230. Hı-hı. 230. Sonra bu gəldi sentyabrda toylar üçün, inşallah. Hı-hı. Hı-hı. Xanımın sifarişi. Bəli, bir xanımımız pulunu qoyub, məhz utanmır, zəng eləmir, utanır ki, paltar açan gəlir. Gör, nə məndə xanımlar var, nə abr həyalı məndə xanımlar var ki. Malın pulunu da verib çıxıb gedib, bir dənə yığıb soruşmur ki, ay oğlum, mənim paltarım gəldi ya yox. Mən elə qadın üçün canımı da verməyim, neyim. Yoxsa biri gəl bir dənə mal qaytarmağa, 10 dəfə yığır ki, nə oldu pul, nə oldu pul? Bax, belə bir gözəllik. Bu da onun qiyməti 270 manat. Qiymətini soruşa və ölçülərini də qeyd edək bunu. 40 ölçü, 270 manat. Ay xanımlar, bu ipəkdir ya, ipək, şok. İçi isə bunun. Bax, içi atlas paltardır, bax belə. Eyni printdə, üstü isə ipəkdir, ipək. Bunlar ipəklə atlas topquşur, 3D. Effekt yaradır, 3D effekti yaradır, elə bir animasyon var, belə tərpənir. Bu var məndə belə ağ brilliantla, bir dənə də var sarı qızılla, zümrüt yaşlı. İkisi də gözəl satılır. Hər iki rəngi çox qəşəkdir. Panar gold, qızlar elə bu da vintajdır da, bu da grafinyadır, bu da o balolar var ya, o Fransada o graflar, onun qollarıdır, onun formasıdır da qızlar, bu da odur. Bu olub, yenə gətirmişəm. Məhərrəmidən sonraki inşallah nişanlar bunu giyəcək.
Məhərrəmidən sonraki toylar var. İçi belədir, görürsünüz. İçi özü bir dənə paltardır. İçi özü, bəli. Özü bir dondu, sarafan çıxdı, belə maraq. Uzun qol, sentyabrda, payızda, məhərrəmdən sonraki nişanlar, xınalar, qardaş toyu üçün, qardaş xınası üçün, bacı nişanı üçün, bacı toyu üçün. Handa bir maldır da, handa bir mal. İşləməyə baxın. Bax, belə gözəl mal. Sonra bu da bu, yazıblar ki, bu donları italyansı 800 manatdır. Bəli, nərmin, daha bab onun üçün mənim başıma parçuz hambuz. Gəldi, sifarişlər gəldi artıq. Mən bir dənə mal seçmişəm Türkiyədə, mal olub nə mal. Heç bunu mənim gözəlimiz bayaq Elnarə xanım gəlib çəkilişdən ona giydirə bilməmişik. Deyir, ay, bu nə gözəl paltardır, bir dənə dükanda qalıb. Deyirəm, Elnarə xanım, mən bunu heç satıram, çatdırıram ki, sənə giydirim. Bir həftəyə qutarmışdı. Rəngə gör necə qaşınan bir varinə oturdublar. Yaxıya baxın. Bu da bel yığmaq üçün. Kim istəyir ki, kvadrat görünməsin, belini yıxsın, pacalısı da. Beli varsa qəlsin yıxsın. Canımız peşdə. Bax belə. Bir də görürsünüz, yığır belini xanımlar. Bir əmər xanım, baxın, kəmər sizə yaraşmır. Nəyiniz var, çıxartdı. Çıxardın kəməri atın. Düz qəşəng görünür də paltarı layihə sənin kəmərlərinə atıram. Bəli, mən kəmər istifadə edəmirəm. Zaten düz bədənə. Bir də kəməri tax. Bütün bax belə çıxardır adamı. Bax belə. Necə idi? Super, çox qəşəng. 42-dən 52-yəcəm. 150 manatdır bir mənlədir. Bax, qiyməti də yaxşıdır. Belə mallarla. Bax belə. Biraz da bax belə. Şişirdim sizi. Belə bir gözəl paltar gəlir yeni sezon üçün. Mazarkadır kaleidoskop. Mən seçdim zövqdən, Türkiyədə bəyənmirdim. Dedim, bu nədir, bu nədir? Bax, həmin o paltardır. Nə, yadından çıxır, dedim, bu nədir, bu nədir? Gör, nə gözəldir həyatda. 5 dəqiqə canlı sonu. Okey, nə göstərir, göstərir. Hələ gəlməyib rəqəmlər məndə. Sonra bir dənə də açar. Tanlar var, belə bir mazayka, kafilika mazayka. Yaxada da aranjı var, belə Hermes stilində. Çox mənim xoşuma gəlir bu paltar. Bunun rənglərinin gözəlliyinə baxın. İlahi, necədir bu rəngi? Yaxşıdır, qəşəkdir, gözəldir. Son 2 dəqiqə gəldi, vaxt gəldi. Hələ bu rənginə bax. Bunlar da qədim stildir ya. Fransuzki paltarlar da vintaj. Bilirsən də hansı stildir bu da, vintaj stil. Biz gələk biraz mağazanın konseptini dəyişək. Bütünləri dəyişək. Zövqlə bax bunları.